Salam, bugün bizə kim baxırsa və izləyirsə, hamınıza xoş gün, gözəl əhvalı, ruhiyyə arzulayıram. Bu günlərə hazırlayıram bulqurlu şorba. İstifadə edirəm istiot, acı biber xoşlayanlar. Acı biber əlavə edə bilər, istiot, duz, bulqur. Təqribən 5 qoray qaşığı götürdüm, çünki bu günləri 1 litr bulyondan istifadə edəcəyim. 50 qram kərə yağı, mən adətən yeməkləri çox baxdım. Sulu yeməkləri əridilməmiş kərə yağından istifadə edirəm. Bəzəri yazır ki, ayran insanın orqanizminə ziyandır, amma mən elə gəlir ki, yox, çünki yağı çox əridib, çox da qaynatdıqda mən elə gəlir, yox, həkimlərin dediyinə görə daha çox mədəyə və öt kisəsinə ziyan olur. Nəysə, bir xoray qaşığı tomat pastası, əgər pomidordu istifadə edirsinizsə, pomidorun qabığını təmizləyin, sonra istifadə edin. Soğan, kök onları göstərmirəm, keçək hazırlamasına, bir-bir hazırlamasında hamısını göstərirəm. Bulquru bir də yaxından göstərdim, belə bir bağlamada satılır. Açıq şəkildə kilo ilə də satılır, amma mən hələ ki kilo ilə açıq şəkildə satıldığını görməmişəm. Bu şəkildə bu firmada satılır. Yağı qazanın içərisinə əlavə edirəm, orta bir temperaturda bişirirəm. Bir ədəd soğanı xırda-xırda doğradım. Çox da böyük olmayan soğandır, balaca bir soğanı. Yağın içərisinə tökürəm. Azca qızılı rəngə çalana qədər qızardıram. Çünki yağ əridilməmiş yağdır. Çalışıram ki, ayranla birlikdə yanmasın. Biraz duz əlavə edirəm soğanın üzərinə. Bir xoray qaşığı tomat pastasının üzərinə azca su əlavə edib açıram. Hazır saxlayıram əlimin altında. Tomat pastasını da içərisinə dökürəm. Təqribən 3-4 dəqiqəyə qədər soğanla birlikdə yağda qızardıram. Bu günləri qoyun ətindən istifadə edirəm. Artıq qoyun ətini bişirmişəm və suyunu, bulyonunu 1 litrdir içərisinə əlavə edirəm. Əgər istəsəniz, toyuq əti ilə əvəz edin və yaxud da ki, qaz əti ilə fərqi yoxdur. Adətən çoxları ətsiz də bişir bulyonda, daha da dadlı olur. Qapağını götürürəm, artıq qaynara düşdükdən sonra duz əlavə edirəm. Çünki soğanı qızardarkən üzərinə azca duz əlavə etmişdim. Duz, istiot, dediyim kimi acı biberi xoşlayanlar. Acı biber. Biraz da duz əlavə edim. Təbiyyədən bu qədər. Çox da yox. 3 və yaxud da ki, 4 dilim belə bir kök doğramışam. İçərisinə əlavə edirəm. Əgər xoşlayırsınızsa, xırda-xırda doğrayın. Kim necə xoşlayırsa. Bulquru soyuq suda yuyuram və içərisinə əlavə edirəm. Qapağını örtürəm və gözləyirəm ki, bulqur azca bişmiş olsun, sonra isə kartofu əlavə edəcəyəm. Alça qurusu yadımdan çıxmışdı. 4-5 ədəd alça qurusu əlavə edəm. Çünki suplarda, şorbalarda mən alça qurusunu, mən yox, uşaq da evdə daha çox xoşlayırlar. Ona görə əlavə edirəm. Demək olar ki, artıq bişib. Sonra isə çox da böyük ölçüdə olmayan, orta ölçüdə kartofu kub şəklində belə bir şəkillərdə doğradım. İçərisinə əlavə edirəm. Belə. Əti də ya kub şəklində doğrayın və yaxud da ki, xırda-xırda əlinizlə didin. İçərisinə əlavə edirəm, ət artıq bişib. Kartof da bişib. Ətlə birlikdə 5 dəqiqə qaynadıqdan sonra bir kənara çəkirəm, yemək üçün qablara çəkirəm. Üzərinə süfrəyə verərkən üzərinə quru nanə və yaxud da ki, keşniş və şüyüd əlavə edin. Kim necə xoşlayırsa ağız təmininizə uyğun. Bugün də hazırladığım bu qədər. Bildiyimi sizlərlə paylaşdım, bölüşdüm. Siz də bildiklərinizi belə mənə yazmağı unutmayın. Kanalımızı izləyin. Sabahdan etibarən Novruz Bayramı proyektinin
Hazırlamışam o videoları paylaşacağım. Sağollaşmıram, yine de helalik deyirəm.